Almanya polisi jurnalist Əfqan Muxtarlının 3 il əvvəl Gürcüstanda uğurlanması və sonradan Azərbaycana gətirilərək həbs olunması ilə bağlı araşdırmaya başlayıb. Hazırda Almaniyada mühacirətdə yaşayan Əfqan Muxtarlı deyir ki, polisdən aldığı məktubda ondan bu hadisə ilə bağlı ifadə verməsi üçün idarəyə gəlməsi xahiş olunur. Bizə ətraflı məlumat verilmir ki, bu Almaniyada bu ilə bağlı cinayət işi açılıb, yaxud da ki, bu müraciət Gürcüstanın baş prokurorunun vasitəsilə həyata keçirilir. Çünki Gürcüstan tərəfi dəfələrlə bildirmişdir ki, Əfqan Muxtarlıdan biz ifadə ala bilmirik. Mən azadlığa çıxdıqdan sonra da Gürcüstan mətbuatı vasitəsilə və birbaşa Gürcüstandakı vəkillərin vasitəsilə Gürcüstan baş prokurorluğuna müraciət ünvanlanmışdır ki, mən ifadə verməyə hazıram, Gürcüstan gəlməyə hazıram. Əfqan Muxtarlı 2017-ci ildə mühacirətdə yaşadığı Gürcüstanda uğurlanıb və Azərbaycana gətirilərək məhkum edilib. Onu qaçaqmalçılıqda, sərhədi qanunsuz keçməkdə və hakimiyyət nümayəndəsinə zor tətbiq etməkdə günahlandırıblar. Amma özü həbsinin siyasi motivli, Azərbaycandan sifarişli olduğunu iddia edir və Gürcüstanın hüquq-mühafizə orqanlarını Azərbaycanlı həmkarları ilə əlbirlikdə günahkar sayır. Bu iddiaları inkar edən Gürcüstan hakimiyyət orqanları isə bu faktla bağlı cinayət işi açıb və ölkənin bir neçə əks kəşfiyyat və sərhəd rəsmisini vəzifələrindən uzaqlaşdırıb. Rəsmi Bakı isə ölkədə siyasi motivli həbslərin olmasını birmənalı olaraq rədd edir. Bu il martın 17-sində Bakı Məhkəməsi Əfqan Muxtarının vaxtının əvvəl azad edilməsi və ona ailəsi ilə qovuşmaq üçün Almaniyaya getmək icazəsinin verilməsi barədə qərar qəbul edib.